Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyinizdən xahiş edirik. Dekabrın 1-də Bakıda və ətraf şoran yarmadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, axşam bəzi yerlərdə yağıntılı hava olacaq. Ara bir güclənən cənub qərb küləyi gündüz şuma Hara bir günçənən en cənub qərb küləyi gündüz güclü şimal-qərb küləyilə əvəz olunacaq. Havanın temperaturu gecə 8-11 dərəcə isti, gündüz 15-20 dərəcə isti. Bakıda gecə 9-11 dərəcə isti, gündüz 18-20 dərəcə istiləcək. Atmosfer təzyiqi 749 mmH2O-dan 756 mmH2O-a yüksələcək. Nisbi tutubət 60-70% olacaq. Tib meteoroloji proqnozuna gəlincə Aşşuron yarmadasında atmosfer təzyiqinin kəskin tərəddüdü metr hissəsində insanlar üçün əsasən əlverişlidir. Azərbaycanın rayonlarında gün ərzində ara bir yağış yağacağı gözlənir. Bəzi yerlərdə intensiv olacağı, dağlıq və dağətə rayonlarında qar yağışı ehtimalı var. Gecə və səhər saatlarında dumanlı olacaq, qab küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 5-10 dərəcə isti, gündüz 17-22 dərəcəsidir. Dağlarda gecə 3 dərəcə aşağıdan 2 dərəcədə dərəcə isti, gündüz 8-13 dərəcə istiləcək.